Salam əziz müştərilər. Bugünkü göstərdiyim ev Dostluq MTK-da yerləşir. Yəni bilənlər bilir, bilmənlər üçün də deyim, Nərimanın bu dəqiqə hal-hazırda bir nömrəli binasıdır. Yəni 3 binadan ibarətdir kompleks şəklində. Qaz var, kupsa var, hər bir şey var. Mən sizə göstərdiyim ev bax bu birinci binasındadır. Dostluğun birinci tikilən binasında. Tək bloklu binasındadır. 4-cü mərtəbədir. Mənzil deməli baxır yola. 1-2 gedir obyekt, 2 deməli obyektdir, 3-4 bax 4-cü mərtəbə. Bax bu pəncərələrdir, düz yola baxır, yarım yel səkəndi, gün tutan tərəfdir. Bu buranın həyətidir. Həyət tərəfdən. Bu bizim binanın blok hissəsi. Həmin binada 2 mərtəbəli yeraltı qarajı var, hamısını göstərəcəm. İndi isə gedək evin içinə baxaq. Bu bizim deməli liftlərimizdir, plaşatkadır. Dördüncü mərtəbə. Bu deməli bizim qonşulardır. Ümumilikdə 4 qonşu var. Yəni burada da qapıların hamısı eynidir. Şirkət qoyub, qapının biri 3000 manatdır. Dəyişməyə icazə yoxdur. Amma dediyim kimi heç ehtiyac da yoxdur. Deməli, əziz müştərilər, evin içindəyik. Mənzil 3 otaqdır. 4-cü mərtəbə 126 kvadratdır. Bu bizdə koridordur. Koridor 3 otaqdır, 2 sanitar qovşağı var, biri böyük spaniyədə, biri koridorda və tək tuvalet də var, sırf tuvaletdir. İndi növbə nə hamısını mən sizə bir-bir göstərim. Birinizdən başlayaq həmçilər kimi qonaq otağından. Bu bizim qonaq otağıdır. Kvadrat formasındadır, 30 kvadratdır. Qonaq otağının ölçüsü. 2 balkonu var. Balkonun biri qonaq otağından çıxışdır. Biri də kuxnadan burada göstərəcəm. Belə gözəl qonaq otağımız. Bu birinci balkondur. Mənzil yola baxır. Yarım yel çəkəndir. Gün boyu mənzili gün görür. Mənzili günü görür. Yəni gün tutan tərəfdir. Gənə qayıdırıq bizim koridora. Buradan da bu belə baxın. Bu bizim bir spalimiz. Belə. Yəni, spanilərdə zalın bir hissəsində baxır yola. Burada, yəni, qarderob yerdə var. İstəsəz bunu polka-polka ya da istədiyiniz kimi yığa bilərsiniz. Sonra qayıdırıq gənə bizim koridorumuza. Bu bizim böyük spalnidir. Bu bizim böyük spalnidir. Buradan da, yəni böyük spalnidə də hamam tuvalet var. Bu bizim böyük spalində olan hamam tuvaletdir. Qısaca burada bütün hamısında yəni çöplü poldur. Sanitar qovşaqlığında hamısı çöplü poldur.
Buradan gene koridora çıkış. Bu ise tək tualetdir. Burada da dediğim gibi çoxluq oldu. Bu da üçüncü deməli hamam tualetdir. Koridorda olandı bu. Duş kabinası, adı her bir şey. Ve keçirik kuxmaya, mətbəxə. Bizim mətbəx. Yani ev 126 kvadrat olmağına baxmayaraq çox belə hər bir şey, mən demək olar, hər bir şey genişdir yani. Demək olar ki genişdir. Kunası çok kaşaya büyük. Yani bu kvadrat için yani çok güzel bir kunası var. Burada da balkona çıkış. Şimdi balkonu da size göstereceğim. Bizim kunamız. Çıkak balkona. Bu balkondu. Orada bizde gaz yok ki. Kombi aparatı bir tane quraşdırılmayıb. Mənzildə yaşayış yoxdur deyə ona görə belə ki ehtiyac bilinmir. Buyurun. Baxır yola deməli. Qabağda məktəbdir. Yaxın müddətdə işlə burada sökülməyəcək, qabağını işlə kəsməyəcək. Belə metroparkla hardasa onun məsafəsi bir 100-150 metrdir. Metro sözün əsl mənasında 3 dəqiqəlik yəni addımdan yoldur. Deməli, əziz müştərilər, mən sizə gene hamısını təkrarlayım. Bizim deməli, dəhliz qapılar açıq olan vəziyyətdə. Ev Dostluq MTK'da yerləşir. Dostluq MMC. Nərimanov metrosunun düz yanında. Metroparka yaxın. 126 kvadrat, 4-cü mərtəbə, super euro təmir. Təmirdən sonra yaşayış olmayıb. Yəni, bina bir nömrəli binadır. Binanın çöl vidinə, bloklarına, liftlerine, hamısını çekmişim size yani göstermek için. Baxın, gözünüz kıymet verin. Hamısı yüksek seviyedir. Kıymeti 315 bin manat deyilir. Qaz, kopsa, her bir şey var. Su filtrelendi burada. Yani kranttan suyu açsın, içmek olar. Çay zat demlemek olar. Ehtiyac yoktur, nesil su almağa. Ayda bir defa bu filtreler değişir. Demeli. Çok güzel mənzildir. Yəsinə kismet. Yani kıymeti 315'dir, orada yüngülvari çok yok. Yüngülvari orada bazar eləməyə yani imkan var. Yəsi dedi ki, çok düşməyəcək. Alqı satqı eləyən kimi evin açarları hemen təhvil verilir. Hamınıza uğurlar. Görüşürüz.